Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkilişi təqdim edirik Xırdalan şəhərində. 16 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Bina qazlı qubçalı bir binadır. Xırdalan şəhərində tam prospektə yerləşir. Gözəl bir təmir olunubdur. 2 otağa düzəlmə bir mənzildir. Burada böyle bir santer bir uşağı var. Burada böyle bir mətbəx yer alıbdır. Bina qazlı qubçalı bir binadır. Burada böyle bir yatak otağı var. Buradan balkona çıkış da var. Böyle bir balkonu var. Burada ise böyle bir konak otağı var. Məktəbə yaxındır, dayanacağa yaxındır. Bu evin qiyməti 59 min manata satışa çıxıbdır. Ümumi sahəsi 60 kvadratdır. Kanalımıza abone olmayı unutmayın. Mülkünüzün tez bir zamanda satılmasına köməklik edə bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.